Vətəndaşlara yenə saxta mesaj göndərilir. Videonu izləməzdən əvvəl kanalımıza abunə olun və videonu bəyənin. Bildiriş butonunu aktiv edin ki, ən son xəbərlərdən məlumatlı olasınız. Ermənistan kibir mühitdə təxribat xarakterli məlumatlar və dezinformasiya yaymaqda davam edir. Düşmən bu dəfə də saxta xarici nömrələrdən Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin adından vətəndaşlarımıza mesaj göndərərək Ermənistan Silahlı Qüvvələrinin Tovuz rayonuna hücuma keçəcəyi və təhlükəsizlik üçün rayonu müvəqqəti olaraq tərk etmələrinə dair saxta çağırışlar edir. Daha öncə də vətəndaşlara Gəncə və Bərdə rayonuna raket hücumu təhlükəsi səbəbindən sığınacaqlara yerləşdirilmələri ilə bağlı saxta mesajlar ünvanlanıb. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi bildirir ki, bu məlumatlar əhali arasında qorxu və təşviş yaratmaq məqsəd daşıyır və həqiqəti əks etdirmir. Vətəndaşlardan xahiş edirik ki, yalnız rəsmi mənbələrdən verilən məlumatlara etimad etsinlər. Tanımadıqları nömrələrdən gələn zəng və mesajlara cavab verməsinlər. Həmin nömrələri bloklasınlar, mesajları spam olaraq şikayət etsinlər. Həmçinin baş verən kiber insidentlə bağlı ekran görüntülərini, screenshot və digər elektron sübutları saxlasınlar və bizə göndərsinlər. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin müraciətində belə deyilir. Kanalımıza abunə olun və videonu bəyənin. Bildiriş butonunu aktiv edin ki, ən son xəbərlərdən məlumatlı olasınız.